Bah bir şey. Sonra ne var idi? 12-12'li ben dememişim, onu heç gülmürəm da açığı. Biraz səviyyəli zarafatlar zəhmət olmasa. Sonra. Yavaş cırıldım bak, inanın. Mən nəsə, mən nəsə yəni hamı deyirdi o şey. Onu deyə bilmərəm, o hamı deyirdi. Oğlum çok üzüldüm lan bak. Bak. Haksızam. Düzün deyin ama. Mesela ben haksız, ben hiç bak yani haksız olduğum şey açık demem yani. Cenab Bayçı. Dedim Qarabağ diyorum. Şimdi bu arada o, yani onu bilmirəm diyene eşitmemişim. Onu yani deyirəm ben. Aynen bana bir oradan taç bölüm. Dəbərt mənim sözüm deyil. Minarənin sözüdür. Hiç vaxt istifadə edememişim o sözü. Dəbərt düz. Nə qardın sən? Bak, inanın, bak bu nə qardın sənin vuruqsunu belə mən fərqli deyirəm, mənim kimi deyirlər. Məsələn, orada, nə idi o kişinin adı? Yadımdan çıxdım. Abi, sən tarzını mı? Evet, değişdik tarzımızı. Sadiq, məsələn, elə demirdi. Mən elə deyirəm, mən fərqli deyirəm. Onu da elə deyirlər. Neyim mən? Miri açıqı yiyimi məsələn deməmişəm, çünki o da mənə gülməli gəlmir. Videonun özü gülməlidir, amma o yorumu dayanmadan yazmaqları mənə gülməli gəlmir deyə yəni. Və Niyana inanılmaz gülürəm, Niyaya həyətə gülürəm. Mənə Nara atıb ki kanala. Ümürəmmiş, baxmamışam. Şeydə deyə canlı, canlı nə deyə, rahat etmədə telefonu. Atıb ucu. Məsələn, bay videosu mənə heç gülməli gəlmir. Pıçıldılı danışır, yaxşı. Niyə yadıma saldı, niyə ay qız? Uff, vay yaxşı, yaxşı. Dostlar, bu gün acıyam. Yaxşı, deməliyim. Təbii gəlmir də danışmağın pıçıldılı. Məsələn, burnum tutulur ya uşaqlar mənim. Dünyanın ən gülməli zarafat deyil bu arada o, yəni doğaçlamadı məncə. Eşi, neysə, misal saat. Nərə nahtı be sən Allah yenə. Yox, deyiləm. Ay, babaq düşdüm. Oha, nol nol, şimdi nasıl göndürüyorum bugün? Aynı səsidir ki bugün. 24 oldu hə bugün. 24, yox, Mart. Mart hiç kimin adı gün deyil. İyiyim deyil, nə desəm? Ya, heç kimin ad günü deyilmi? Kimi saat günüsə təbrik edirəm bilirəm uşaqlar. Çünki 0-0-da ola bilər, 900 nəfərdən birinin ad günü ola bilər. Ad günüz mübarək, ümid edirəm, bu il siz üçün düşərdə olar. Dua edək biraz. Bir saat diye. Həqiqətən, bir saatdır. ...25 ay tutulması olacaq, ekstra qayıdır. Ay tutulması olan nə olur ki? Ay tutulmasının ekstra dəxili var. Bir dənə video var, görmüşsünüz. Yox, benim burcum şöylə, yox, benim... Biri də çıxıb, nə deyir, mən çox şeyəm demir. Yox, mənim ay burcum belədir, yox, mənim... Yox, planetlər belə olub. Nömrəsi 07 uşaqlar. 07 demək ya, anısı var. Ulduzam 5 dəfə. Necə böyle şeyin inanmursan? İnanmıram ya sizin. Çünkü mentikli gelmir. Gucci'me gel diye. Kepkam Ralph Lauren. Kaşımda işlem yoktu. Öz kaşımda. İstirəm o akımı eləyim. Ama Jordan çok mənası yoktu. Görsən. Taklitler aslını yüceltir ey onsuz da. Sağ ol aslan. Tırnaqlarını SS eləyə bilərəm. Prosta tırnağımı SS eləyə bilərsən, mən deyirəm, mən niyə SS eləyirəm? Elə. Aa, sən, mən tarzımı dəyişdim də hocam. Abi, sən tarzımı dəyişdin, evet, dəyişdik tarzımızı, şimdi də. Çox ikonik sənəyəm. Yoxsa, buyurun. Ay, mama, niyə susturdun aslanı? Nə yazmışdı? Ay, bal.
onu yazıştırırsan. Sen Allah ne yazmıştı Aslan Şahlar? Mama, sen Allah niye susturdun Aslan? Tanıyorum Aybalı Uşağı. Niye susturdun? Neyse, yakış herhalde. Neyse. Sifatası da yazmış. Neyse, sen Allah. Kimse onu çıkarsın daha şeyden, eğer burada benim moderatörüm varsa. Özünü ne zannedirsen? Şimdi bu, şimdi fake bu. Geç çay söndürsemiz olmaz. Mafşoda sen benim canlı seremonim başladı diyorsun. Allah, bunlar ne danışıyor? Ne danıştıysanız? Hiç de düşünmüyorum. Allah başım harap oldu. Ha, ses nasıl bir çuşkan? Küstüm babadan. Mama bilir. Mama bilir de kimin sesini almak lazımdı. Hissediydi görsen. Canan söyledik. Naz, görsen sen old sani. Baba niye çıkartmırsan? Çünkü tarzımı değişmişim ben. Aysu çok soğuk canım. Ofelia salam bu arada. Gördüm, gözüm ile bil gördü ama unuttum sana salam vermeyi. Özün de insan. Gaddar kötleri haklar. Hey, yok şu, yavay, dirildim. Hansı bürcüne, ne dekliyi? Birinden anlaşanda bürcünü soruşma anlaşırsan sen. Belə yani genellikle danışanda danıştığım insanların çoxu balık bürcü olub. Balık bürcü, şir, əqrəb, belə yani bunlarla anlaşıram. O kadar koç şir aslında yola gedir. Ama ben şirlerle daha çok yola gedirəm. Koçlarla yola gedmirəm. Yani genellikle de yani, ola bilər istisna. Kızlarıyla daha çox yani. Nisab buya düşmüyün de. Bürcülerle danışmak istemiyorum aslında. Xayiş edirəm öz bürcüyü sormayın çünkü cevap vermeyeceğim. Bir tane koç bürcü kızı hakkında deyə bilirəm ki. Bir çok belə takıntılı, kıskancı olurlar. Oğanlar da elə deyə. Ama kızlara çok belə, ne bilmeyeyim. Nisab buya düşmüyün de ama. Hakikaten elədir. Yani belki benim tanıdıklarım elədir. Şirek oğul değil yani bence. Ya olmayanda kıskanmak yok, bir sevgilini kıskanmak yok, bir rəqabətli olurlar. Mən səni tanımıram, sən mənə rəqabətlisən. Ay dostum, ciddisən sən. Neyse de bir söhbətim bağlayayım, kusura açıldı dedim. Bilmirəm yani başka bir sürü haqqında nəsə. 17 sürən qaqaşları oxşadım. Görürsən, kismət, nasib, bəxt. Sağ olayım ama hiç çay istememiştim senden. Ne nece yakış insan diye bu. Sekem necədir? Eyeliner istifadə edemiyorum. Hiç yani hiç. Mama ne olur çıx canımdan. Xayiş edirəm çıx yani özümü hiç komforta istemiyorum. Görüm o da özünü necə axıramlar. Ama sen inanat olma burada var yani moderatorlarım benim. Özünü hürmət edin. Hadi yoxdur yox. Mama bana döncərəm. Həqiqətən mamalar ən çox da atılar. Bir şey deyim, niyə bütün atılar eynidir diye. Papaların meyvə vermək istəyi niyə bu qədər çoxdur? Məsələn, uzanmışam da, atam çağırır o bir otaqdan. Mandalin ye. Yəni, yaxşı, yiyəcəm. Niyə mandalin yemirsən? TikTok adım randomdur. Botdular. Ümumiyyətlə, mama, bəzilər orada mırtdaşır, zarafat edir. Sən elə bilərsən, ciddi yazırlar. Daha elə görmürəm, pus da orada... səssiz aldığımı görürəm. Xayiş edirəm yani. Mənə de sonra səssiz al. Dəbərdir sən önce. Sonra deyirəcə, mama nə niyə mənə danışacaq? Mama tam... Yaxşı. Neyse uşaq. Mama Allah haqqı deyirsən, hamını səssiz alırsan canını düşür. Ekran beğenir, 250 uşaqlar. Sonra, məsələn, uşaq, mən video paylaşmışam TikTok, Instagram'da daha doğrusu bu ayaq şeyi. Ayaqlarla şey eləmək də, ayaq, velosiped. Məsələn, mən inana bilmirəm ki, bütün uşaqlar necə eyni şey eləyə bilirlər. Mümkün deyil, bu bizdə məncə proqlamlas. Nə? Nəmləndirici. Nə? Nəmləndirici. Nəmləndirici, mən başqa şey eşitdim, buyur. Hə, uşaqlar, necə ola bilər ki, bütün uşaqlar eynidir? Bir de məsələn, evdə ev düzəltmək, evci. Məsələn, prasina götürürdüm, mən evdə evin için bir şey deyirdim, belə stollarla falan. Çünkü öz evimdir, daha ora bildin necə, içində nəsə, nə bilim, kiz şeylər. Nə bilim, qəribə. Qəribə.
Çadır. Hə. Başqa nə edirdim? Yadıma gəlmir. Uşaqlıqda çox şey edirdim. Nə yoxdur? Nə dedi ki? Mama çıx da canımla. Xaç nəyəm, get otur qızılcıq şərbitfə baxdı otağında. Sən necə bu qədər işsiz ola bilərsən bu dəqiqə? Mən bağlayıram, necə canımla hazırım. Ayda canını bağlayacağım, ne yiyeceğim ki o? Hiç şey inanmıyorum. İnsan Allah'ın da olsun, yani bekarçılıktan yatıram. Minarsız o derece böyle. Başka ekran beğenim de zahmet olmaz. Özüm var hazırım böyle. Bir tek dostları bir kıskan insan. Ne mənada? Kıskanmıyorum ya böyle. Ah, yani bir sen necə? Bir de diyeceğim. Biraz egolu çıkacak. Neyse kıskanmıyorum. Yox, həyatda uca ağaclardan ev həmişə xəyalım olub, amma heç vaxt olmayıb, gerçekleşmeyib. Hamamda slime eləməmişəm, heç vaxt, həmişə istəmişəm eləyim. Biz o istəkanı tereni yalmaz apazırmamışım. Yazılı dedə 5 dəfə yazılı. Yazıq niyə olur ki, indi o? İstəkanı uşaqlar, 10% mi qol buyu? Neyse uşaqlar. Slime'ı niye etraf eləmiyəm ki, mamam burada? Slime'ı nə var ki? Qardaşım var.